Uşaklar, ana portakalı koğal pişirim ama tek istedim. Uşaklar gördünüz. Gördünüz. Pambık kimi. Pambık. Pambık kimi. Pambık kimi. Salam, oğlumun da dediği kimi portakal ətirli. Portakal qabığından şirniyyat hazırlayıram. Bunun için 3 yumurtanı 1 stəkan yarı şəkər tozuna çırparaq ağırana kimi, ondan sonra üzərinə 1 armud stəkan dolusu duru yağ, 1 armud stəkan qatıq və üzərindən doğradığım təzə portakalın yaş, yəni təzə yeyilmiş portakalın qabıqları əlavə edib biraz da mikserlə çırpırıq. Üzərindən 2 stəkan dolu ələnmiş un və yarı çay qaşığı soda. Çayın soda yəni əlavə edib beləcə qarışdırırıq. Biraz qatı xəmir alınır. Ardından istədiyiniz qəlpi duru yağla yağlayaraq beləcə sobanın 200 dərəcə isidib bişiririk. Hazırlayan hər kəsə nuş olsun. Allaha əmanət olun. Hələlik.